Gəncə şəhər icra hakimiyyətində ali təhsil məsələlərinə qəbul imtahanlarında yüksək nəticə göstərən məzunlarla görüş keçirilib. Görüşdə çıxış edən Gəncə şəhər icra hakimiyyəti başçısının birinci müavini Səməd Tomiyev, tələbələri icra başçısı Niyazi Bayramovun adından təbrik edib, onları gələcək həyatlarında müvəffəqiyyətlər arzulayıb. Gəncə şəhər təhsil idarəsinin müdürü Anar Qadiməliyev bildirib ki, yeni növ koronavirus pandemiyasının yaratdığı çətinliklərə baxmayaraq, 2020-2021-ci tədris ilində Gəncə şəhərinin tam orta ümumi təhsil məktəblərindən ali məktəblərə qəbul olmaq üçün sənəd vermiş məzunların arasında 17 nəfər gənc 600-dən yuxarı bal toplayıb. Gəncə üzrə ən yüksək nəticəni isə 690 balla 14 nömrəli tam orta məktəbi məzunu Bilurə Qəbədova göstərib. Tədbirdə iştirak edən digər rəsmilər bütün tələb adını qazanan məzunları təbrik ediblər. Onlara vətənə, cəmiyyətə layiqli övlad olmaqları diləyiblər. Tələbələr isə öz növbələrində onlara göstərilən diqqət və qayğıya təbriklərə görə öz təşəkkürlərini bildirib, seçdikləri sahələr üzrə savadlı və ixtisaslı mütəxəssis olmaq üçün var gücləri ilə çalışacaqlarına söz veriblər. Əlavə olaraq, görüş zamanı məzunların müraciətləri və onları narahat edən məsələlər də dinlənilib, sonda tələb adı qazanan gənclərə hədiyyələr təqdim olunub.